Güven Taksi ucuz ve keyfiyyətli taksi şirkətidir. Onu da qeyd edeyim ki, artıq neçə aydır ki, Ulduz 1188, bax bu Güven Taksidən şəxsən mən istifadə edirəm və onu da deyim, hər yerə çox rahat və tez zamanda gəlir və çox da rahat gedirik. Hətta bonusları ilə əlaqədar da sizə deyə bilər ki, mobil tətbiqindən sifariş edən müştərinin balansına bonuslar yüklənir və onlar hər hansı bir gedişi pulsuz istifadə edə bilirlər. İşlərimin çoxluğu ilə əlaqədar övladımı vaxtı-vaxtında bağçaya aparıb gətirə bilmirdim. Rəfiqələrimin tövsiyəsi ilə Ulduz 1188 Güvən Taksinin dayə xidmətindən istifadə etdim. Peşəkar dayələrin nəzarəti altında övladım vaxtı-vaxtında bağçaya gedir. Güvən Taksidən müştərilərə şad xəbərimiz də var. Mobil tətbiqdən istifadə edərək müştərilərin balansına bonuslar yüklənir və bu, hər hansı bir gedişdən pulsuz istifadə edə bilər. Güvən Taksi artıq təcrübəli, sığortalı, təlim keçmiş, ayıq sürücülər sizə xidmət edəcək. Ən əsası da onlar sizi güvənli şəkildə ünvanıza çatdıracaq. Qiymətlər də sizin cibinizə münasibdir.